Salam, Allah'tan hər bir evə ruzi bərəkət arzu edirəm. Mən bugün vatruşka hazırlayıram. Xəmiri üçün mənə lazımdır un, biraz duz, maya, ılıq süd, şəkər, əridilmiş kərə yağı, bir yumurta, bir dənə vanilin. İçli üçünsə mənə lazımdır bir yumurta, kəsmik, xama, şəkər tozu, yenə bir dənə vanilin. Əvvəlcə qaba bir stəkan ılıq süd əlavə edirik. Bir qaşıq şəkər əlavə edirik. Bir qaşıq mayanı əlavə edirik. Qoyuruq mayamız gəlməyə. 5 dəqiqə gözləyirik. Artıq mayamız aktivləşdi. İçərisinə yumurtanı əlavə edirik. Bir yumurta əlavə edirik. 100 qram əridilmiş kərə yağımızı əlavə edirik. Bir dənə vanilin əlavə edirik. Biraz duz. Yarım stəkan şəkər tozu. İndi isə unumuzu əlavə edib xəmirimizi yoğururuq. Mən unumuzu əvvəlcədən eləmişdim. Ələ yapışmayan yumuşaq bir xəmir alınır. Xəmirimizin üzərini örtür, qoyuruq xəmirimiz 2 qat qabarır. Xəmirimizin üzərini örtür, saat yarım saxlayırıq. İndi isə içliyimizi hazırlayırıq. 300 qram kəsmik əlavə edirik. 200 qram pesoq əlavə edirik. 100 qram xama. Yumurtalarımızdan birini əlavə edirik. Yumurtanın birini isə üzəri üçün saxlayırıq. Şəkərli vanilin. İndi isə yaxşı qarışdırırıq. Artıq xəmirimiz gəldi. İndi isə xəmirimizdən kündələr tuturuq.
Silimize biraz yağ atır, silimizi yağlayırıq. Silimizi yağladıktan sonra biraz içerisine un səpirik. Xəmirimizi siniyə düzdükdən sonra 10 dəqiqə üzərini örtür, gözləyir, yenə xəmirimiz gəlir. İndi isə xəmirimizin üzərində yuva açırıq stəkan vasitəsilə. Bismillahirrahmanirrahim. Xəmirimizin qıraqlarına yumurta sarısı çəkirik. Hər xəmirimizə 1-2 dənə çəngəllə bu cür eləyirik. İndi isə içərisinə içini doldururuq. Bismillah. İndi isə 200 dərəcəlik duxovkada pişməyə qoyuruq. Mənim hazırladığım xəmirdən 14 dənə vatruşka çıxdı. Hazırlayıb yeyin, hər kəsə nuş olsun.